Lazım olan erzakların ölçülerini videonun alt bölümünde qeyd edəcəm. Keçim hazırlanma qaydasını. Qat-qat xəmiri hazırlamaq üçün unun üzərinə duz, azca maya, duru yağ və su əlavə edərək ələ yapışmayan yumuşaq xəmiri hazırlayıram. Üzərini örtürəm, kənarda saxlayıram. Soğanı xırda-xırda doğrayıram. Bişirəcəyim qaba əlavə edərək üzərinə yağ tökürəm. Və çəkilmiş qiymənin bir hissəsini əlavə edirəm. Qovurduqdan sonra üzərinə çiy halda olan digər çəkilmiş əti və ədviyyatları əlavə edərək yaxşıca qarışdırıram. Soyuması üçün qaba tökürəm. Xəmiri eyni ölçülərdə gündələrə ayırıram. Təqribən 14 gündə hazırlayıram və sonra çox da böyük olmayan kiçik ölçülərdə açıram. Birini qoyuram, üzərini yağlayıram və digərini üzərinə qoyduqda əlim ilə açıram, yağlayaraq digərini qoyuram. Yenə eyni şəkildə əlim ilə açıram, üzərini yağlayıram və digərini qoyuram. Hamısını bu şəkildə hazırlayıram. Və sonra doğrayıram, içərisinə qiymə qoyaraq bükürəm və bişirəcəyim qaba düzürəm. Hamısını eyni şəkildə hazırladıqdan sonra üzərini yağlayıram və öncədən isitdiyim sobada üzəri qızarana qədər bişirirəm. Bişdikdən sonra servis edəcəyim qaba düzürəm. Sulu fincanə hazırlamaq üçün unun üzərinə duz və su tökürəm. Ələ yapışmayan xəmir hazırlayıram. Nazik açıram. Doğradıqdan sonra üzərinə un səpirəm. Digər qabın içərisinə əti tökürəm. Qaynadıqdan sonra kəfini yığıram və noxudunu tökürəm. Sonra üzərinə soğan və pomidoru yağda qovurub əlavə edirəm. Duzunu da tökdükdən sonra ətim tam bişməsi üçün saxlayıram. Qatığın üzərinə sarımsaq əlavə edirəm. Və azca göy soğan doğrayıram. Qeyd edim ki, hazırlanmış dolmanı sarımsaq qatıqla yedikdə tadı çox ləzzətli olur. Suxarikin üzəri üçün isə zeytun yağının üzərinə sumaq, istiot, qırmızı pul biber və sarımsaq tökürəm. Qarışdırdıqdan sonra suxarikin üzərinə tökürəm. Ət tam bişdikdən sonra fincəlləri üzərinə tökürəm. Və alçasını da əlavə etdikdən sonra 5-10 dəqiqə daha bişirirəm. Sonda servis edəcəyim qaba tökürəm və üzərinə doğranmış keçmiş tökürəm. Hazırlayan hər kəsə nuş olsun.